Alkışlayalım, alkışlayalım arkadaşlar. Alkış zevkti, zevkti alkış. Başarınızı, istedadınızı, Allah'ın verdiği talantı, vergini hissedemişem, hissedemişem ki sizde poetik duygu, poetik his güçlüdür. Şehriyeti, edebiyatı seven uşaqlarsınız. Meyxana da bizim edebiyatımızın qədim janrlarından biridir. Şükür Allah'a 19. əsrdən bəri bu meyxana 19. əsrin ikinci rübündən daha doğrusu meyxana ədəbiyyatı bizdə geniş yayılmağa başlayıb və bizim böyük sənətkarlarımız, xüsusən şairlərimiz, söz ustadlarımız meyxanaya meyilli olurlar və yeri gəlmişkən Qəzəlxan Vahid kimi meyxanalar yazan şairlərimiz olub. Və bugün də siz davam etdirirsiniz. Bu çox xoş haldır, ancaq bir arzum budur ki, mən bizim bir əmioğlunun toyunda Ağa Səlimlə Mirkərim mənim həyatımdə elə o toy məclisi keçirilirdi. Orada meyxana dedilər, bir dəfə orada bir balaca Ağa Kərim bir qədər sərt ifadə işlətdi. Dərhal ondan sonra bir-birindən üzr istədilər. Ona görə də sizə demək istəyirəm ki, meyxana bizim xalqımıza məxsus olan bir janrdır və bundan elə istifadə edin ki, qoy gənclərimiz ondan ibrət götürsünlər. Məsələn, mən bayaq az qaldı qalxıb ayağa deyim ki, sizdən xahiş edin ki, çox xahiş edirəm, meyxananızı elə söyləyin ki, kiçiklər oradan başqa nəticə çıxartmasın. Qoy hər şey ədəb ərkan içərisində olsun. Əxlaqlı, tərbiyəli meyxananı hamı sevir, hamı da sevəcək. Belə tərbiyəli söhbətlərə hamı qulaq asmaq istəyər. Arzu edirəm ki, siz daha gözəl meyxanalar söyləyəsiniz. Sağ olun, çox sağ olun. Dayı gəlməmiş bizim gəlirdir payımız Şatroba öz yerimiz maşallah vardır çayımız Ləzətli məsləhət də verdi bizə Day dayımız Yaxşı məsləhət vermidir bizə Əbdül dayımız Gəldi ey meyxana axsaq qalın istədiyi kimi Gəldi ey meyxana axsaq qalın istədiyi kimi Ümid də saxlasınız sambalın istədiyi kimi Gəldi ey meyxana axsaq qalın istədiyi kimi Biz gedey gururlu dağ görey Belə axsaq qalı biz gedey gururlu dağ görey Ümid balon toyunda dayımızı canı sağ görey Balonunda toyunda dayımızı canı sağ görey Belə əntiqə görey əhvalın istədiyi kimi Belə əntiqə görey əhvalın istədiyi kimi Bunların atları öz başına baytonsuzdur Elə meyxanə deyən var ki, biraz tonsuzdur Ümid
Əbdün hörməti Əbdül dayıya sonsuz deyir. Qoca qartal da cavan qartalın istədiyi kimi. Qoca qartal da cavan qartalın istədiyi kimi. Ümumi insanların bu dünyada dayağı yola. Nə qədər uşaq varsa meyxana ilə marağı yola. Bir gün inşallah Əbdüləmin qonağı yola. Yandırsın öz əyətində mangalın istədiyi kimi. Yandırsın öz əyətində mangalın istədiyi kimi. Gəldiyək meyxana axsaqqalın istədiyi kimi. Varsa Əbdül dayımız kəndimizdə var mən. Səni də təbrik edir bugün səbəbkar mən. Azdır Respublikada bu cür əməkdar mənim. Alqışın layiqi vardır zalın istədiyi kimi. Alqışın layiqi vardır zalın istədiyi kimi. Gəldiyək mafiya saqqalın istədiyi kimi. Həd daydaya versən sual cavabı da olacaq ya Ərfət. Daydaya versən sual cavabı da olacaq ya Ərfət. Məlimdir onda elmi kitab da olacaq ya Ərfət. Sən deyən mangalda kebab da olacaq ya Ərfət. Siz elə bir Əbdül dayının qalın istədiyi kimi. Siz elə bir Əbdül dayının qalın istədiyi kimi. Qəlbi safsa adamın arzusu öz yerinə yetər. Təbiyyətin qanunudur gün ki çıxar ulduz itər. Atalar yaxşı deyib, ot kökü üstündə bitər. Mən bilən şir yaşamaz çaqqalın istədiyi kimi. Mən bilən şir yaşamaz çaqqalın istədiyi kimi. Gəldiyək meyxana çaqqalın istədiyi kimi. Sözün ləzzətini göstərib. Bir qədər xırdala son doğru cəhətini göstərib. Türkoba məktəbində də fəaliyyətini göstərib. Elm öyrədib kitabın jurnalın istədiyi kimi. Elm öyrədib kitabın jurnalın istədiyi kimi. Gəldiyək meyxana axsaqqalın istədiyi kimi. Orxanım fikirlərinin hamı bilər məhnəbini. İndi day tanıdıq biz Ümid Qaqaşın məktəbini. Bizə canlı göstərir idealın istədiyi kimi. Bizə canlı göstərir idealın istədiyi kimi. Kəndi eyni xana saqqalın istədiyi. Ümidi istəyirsən sən də haray salay burad. Bura bir gözəl kətdi burada qonaq alay burad. Ağaqaş başıma dönüb, bir ə yaxşı çalay burad. Ümidin istədiyi, bağzalın istədiyi kimi. Ümidin toy günündə bağzalın istədiyi kimi. Bizə də növbə çatıb meyxananı düzdüyərik. Ax saqqalın hörmətin ədəblə biz gözdüyərik. Əmrədə Əbdül müəllim sərə qədər sözdüyərik. Əskərlər xidmət edər generalın istədiyi kimi. Əskərlər xidmət edər generalın istədiyi kimi. Əbdül dayı sovetin yamanlığından damışaq. Həyatın gündüzündən qaranlığından damışaq. Rüfətə müharibə cavanlığından damışaq. Ağlayıb çıxardar öz dəsmalın istədiyi kimi. Ağlayıb çıxardar öz dəsmalın istədiyi kimi. Rüfətdə dəsmalı ilə bir yana əntiqə gedər. Rüfətdə dəsmalı ilə bir yana əntiqə gedər. Amma bunlar qoşulub Orxana əntiqə gedər. Şatroba əhli üçün meyxana əntiqə gedər. Amma sizdə şairin əl çapın istədiyi kimi. Amma sizdə şairin toyda qurbanlıq üçün kəsməyə bir tonlu yola. Şirnisin paylamağa süfrələrin nonlu yola. Ümidə arz
sözüm odur ki bir dene oğlu yola. Uca boy bileği Polat'tan kalın istediği kimi. Uca boy bileği Polat'tan kalın istediği kimi. Gel diyek Şahtrova'da bu doğma sakin diyen. Aynı ümit tapmışız duamıza amin diyen. Bir gün ben Surkut'a getirim sana 5000 diyen. Surkut'a bir gün getirerem sana 5000 diyen. Ona gösterersen elbim dalın istediği kimi. Ona gösterersen elbim dalın istediği kimi. Diyek meyhana sakkalın istediği kim. Əbdülməlim bəy olub yaxşı bilir bəy kimdir. O bilir qartal kimdir, qarğa kimdir, ley kimdir. Onun üçün Polad Memati ilə Əbdüley kimdir. O görüb kriminalın seryalın istədiyi kimi. O görüb kriminalın seryalın istədiyi kimi. Ay maşaqınla olsun qonaqlar şair kimidir. Şairlər yığılıbdır səkkizi də bir kimidir. Kişinin 80 yaşı var, maşallahın şir kimidir. Yaşayıb demək ki, Rüstəm Zalın istədiyi kimi. Demək ki, yaşayıbdır Rüstəm Zalın istədiyi kimi. Eləyib o qəhraman da qəhramanlığı. Eləyib o qəhraman vaxtında qəhramanlığı. Güneşin nuru düşərsə, aparar qaranlığı. Deyirlər Əbdül dayının bərk olubdu cavanlığı. Atına vaxtında vurubdur nalın istədiyi kimi. Atına vaxtında vurubdur nalın istədiyi kimi. Gəl deyək meyxana axsaqqalın istədiyi kimi. Səhətlərin bizi etməz azgın. Bizi bu həyatın yolu qoya bilməz saçın. Çıtaya gedib gələndən bu baz oğlun yalsın. Çıtay artırdı öz istehsalın istədiyi kimi. Çıtay artırdı öz istehsalın istədiyi kimi. Gəl deyək meyxana axsaqqalın istədiyi kimi. Cənubda kişilər öz qeyrəti ilə qoruyub papağın. Qadınlar abrın ismətin şalın istədiyi kimi. Qadınlar abrın ismətin şalın istədiyi kimi. Gəl deyək meyxana axsaqqalın istədiyi kimi. Belə zonadır ki, qırda kəlmə kəlmə olar. Bir dinat, bir tat dolar, anadan gəlmə olar. Sən kitaya qeyb edirsən, pulun da qeydirmə olar. Bayaqdan xəcliysən, çim malın istədiyi kimi. Bayaqdan xəcliysən, çim malın istədiyi kimi. Həb bu masalını qarış-qarış hər dəfə gezdik. Nə yorulduq, nə usandıq, nə də dostum bezdik. Rüfətin fırnından gəl sümahduğun yüzdi. Gerey qəfi verəydün hambalın istədiyi kimi. Görey qəfi verəydün hambalın istədiyi kimi. Gəl deyək meyxana saqqalın istədiyi kimi. Bir həzrəti seçmişik qəlbən onun sadiqi. Kaş görük həqiqətən eşqimizin layiqi. Dağlıdı, talışdı biz imam zaman aşıqı. Çaşıb əskər olmarıq dəccalın istədiyi kimi. Çaşıb əskər olmarıq dəccalın istədiyi kimi. Bir az da bəzəd Rəşad Ümidi bəyin şadlığını. Şair burada bildirər mən bilən ustadlığını. Bir gün erməni bizdən istəsin azadlığını. Bugünkü gün Qarabağ işğalın istədiyi kimi.
Bugünkü gün Qarabağ işğalın istediği kimi Geldi ey meyxana aksaqqalın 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 istediği kimi Aksaqqalı bir el çalar, alkış ya aksaqqalı Allah aksaqqal bizim üstümüzden eski yaramasın